Biz də de deyirik. Sifət hadisləri olsun, ayətləri olsun. Allah azza ve celle, Resulullah sallallahu alayhi ve sellem nəyi murad etdiyi isə o şəkildə iman edirik. Emruha kəma caat bila keyfiyye. Nəcə gəldisə o şəkildə keçin üzərindən. Amcaq bila keyfiyye. Keyfiyyət vermədən. Qardaş, bunu daha öncəkilərdən niyə gətirmirsən? Kimse bunun İstivanın ləfzi olaraq, yəni İstivanı inkar etmir. Kim İstivanı inkar edərsə kafir olmuş olar. Daha xüsusi olaraq danışmal olsak, Qurani-Kərimdə huruful muqattaə dediğimiz ayətlər var. Yəni surələrin başında bəzi hərflər var. Əliflâm, Mim, Əliflâm, Ra, Yasin, Ta Ha kimi. Bu ayətlərin mənaları nədir? Bu ayətlərin bir mənası varmı? Mənası yoxdur desə Bəs Allah Subhanahu va Taala mənasız ayət mi göndərib? Bunlar bəziləri ayətdir, elə deyilmi? Allah Subhanahu va Taala mənasız ayət mi göndərib? Mənası var desə, bəs peyğəmbərimiz sallallahu alayhi və sallam bunun mənasını bizə bildiribmi? Bildiribs, hardadır bildirdiyi? Hətu burhanakum deyirdi bizə. Bildiribsə biz də de deyirik, hətu burhanakum in kuntum sadiqin. Düzü deyirsənsə dəlilinizi gətirin. Deyin ki, peyğəmbərimiz sallallahu alayhi və sallam belə bildirmişdi. Bəs səhabələrin bu haqqda görüşü nədir? Biz dediyimiz zaman sifətlər haqqında onların həqiqi mənasını Allah azza və jalla bilir. O nə murad etdiyi sə odur dediyimiz zaman bunu xəta olaraq görürlər. Yəni Allah Subhanahu va taala sizə sizin anlamadığınız bir şəkildə müraciət edib. O zaman huruful muqatta adada bizə xitab edib, bizim anlamadığımız bir şəkildən bizə xitab edib. Mən bu ayələrin mənasını bilmək istəyirəm. Peyğəmbərimiz sallallahu alayhi və sellem mənə bunları bildirdimi? Bildirdisə hardadır? İbn Kəsir Rəhmətullah alayh təfsirində 1-ci cild, səhifə 84. Baxın, Risaletul Alemiyyə nəşriyatı səhifə səhifə nütbəqəl surəsinin 1-ci ayətini təfsil etməyə başlayərkən belə deyir: "Qad ixtilafal mufəssirun fi l-hurufi l-muqattaəti ləti fi awa'il əs-suvar." Surələrin başlarında olan əhruful muqattaə hafləri haqqında mufəssirlər, yəni təfsirçilər ixtilaf ediblər. Fə minhum men qala, onlardan bir qismi nə deyiblər? Hiyyə miməstərəllahu bi ilmihi. Onlar Allah əzza və cəllanın ilmini özünə xass qıldığı şeylərdəndir. Elmini özüne has kıldığı şeylerdendir deir. Elmini özüne has kıldığı şeydir deyip. buraxmır. Yəni sadəcə elmini özünə xass qıldığı şey Quranda budur demir. Demək ki, bundan başqa da Allahu Azza va Calla'nın Quranda elmini özünə xass qıldığı şeylər var həqiqi mənada. Ancaq onu Allah Subhanahu va Taala bilər. Bu huruful muqatta'a da onlardan birisidir deyən alimlər var. Davam edirik. Feraddu <laughs> ilmaha ila Allahu wa lam yufassiruha. Elmini Allah'a havalə etdilər və onu təfsir etmədilər. Hakehul Qurtubi fi tefsirih an Abi Bekr. <laughs> və Umar, və Osman, və ve Ali, və İbn Məsucud rəziyallahu anhum. Qurtubi bunu təfsirində kimlərdən nəql edir? Əbu Bəkrdən, Ömərdən, Osmandən, Əli'dən, İbn Məsucud rəziyallahu anhumdan rivayət edir. Onlara görə huruful muqattaənin bir mənası var, ancaq onun mənasını Allah subhanahu və təala bilər. Biz isə bilmərik. Bundan sonra qələhu Amir əş-Şəbi Sufyan ət-Təvri Rəbi ibn Xuseym Bunlar kimi və ya İbn Hibbanın da görüşü budur. Başqa alimlər də bu görüşdədilər. Yəni Allah Sübhana və Teala huruful muqattaada bilmaana murad edib, ancaq mənasını Allah Əzza və Cəlla özü bilər, biz bilmərik. Bu İbn Kəsir Rəhmətullah Əleyhdən qıssa olaraq nəql etdim bir şeydir. Demək ki, səhabələrdən də buna bənzər bir görüş nəql olunub. Gəlib. Bu huruful muqatta'a haqqında olan. İndi də bu şəxsin, yəni bizim əqidəmizin batil olduğunu isbat etməyə çalışan şəxsin başqa bir dənə videosunda qeyd etdiyi şeyin necə problemli olduğunu və ya insanların necə aldatdığını qeyd edək. Bu şəxs teymidən 10 nəfər haqqında Allahın sifətlərinin necəliyi və ya Allahın sifətləri barəsində bir söz nəql edir və ya bir şeylər nəql edir. Sonra da onu tərcümə edir. Baxın, bu insan necə insanların, onu dinləyənlərin başlarını qarışdırır, düşüncələrini qarışdırır. Nə deyir? Teymi 10 nəfərdən, kimlər də 10 nəfər? Nə dedisə onun üzərindən gedək. Malikdən, Sevridən, Avzaidən, Şafeidən, Hammad ibn Selama, Hammad ibn Zeyd, Ahmad Yahya ibn Said al-Qattan, Abdulrahman ibn Mehdi, İshaq ibn Rahuwe. Bu on şəxsdən sifətlər haqqında səmi' və səir iradə olsun. Bunlar haqqında bir cümlə nəql edir. Teymi nəql edib bu da onu bizə qeyd edir. Əşərilər əhl-i hədislə eyni düşüncədə, eyni görüşdə değillər videosunda bunu qeyd edir və deyir ki, əhl-i hədislər zahiri mənasını alır. Bunlar isə zahiri mənasına problem görür. Bunlar sifətlər haqqında nə deyib? Hiya ala zahirihə. Onlar zahiri üzərindədir. Yəni sifətlər zahirdən necə anlaşılırsa o şəkildədir. Hiya ala zahiriha necə deyir? El-ma'ruf el-məşhur, mə'rufə məşruwan zahir üzələdir. Burada zahirdən anlaşılan nədir? Öncə bunu düşünməliyik. Ərəb dili həqiqətən incə bir dildir. Yəni bir sözü belə ortaya atmaqla bu sözün sadəcə sənin niyyətin nədirsə o anlaşılır deyə bir şey yoxdur. Qarşı tərəfin niyyəti də burdan anlaşıla bilər. Hiya ala zahiriha-yı iki şəkildə anlaya bilərik. Nədir? 1. Zahiri ləfsini isbat etmək. Məsələn, Er-Rahman alal arş üstəvə. Allah arşə istiva etdi. Rəhman arşə istiva etdi. Kimsə bunun istivanın ləfzi olaraq, yəni istivanı inkar etmir. Kim istivanı inkar edərsə kafir olmuş olar. Hiya alə zahirihə demək nədir? Zahirini isbat etmək deməkdir. Yəni ləfzini, zahir ləfzini isbat etmək deməkdir. Həqiqi mənasını isə Allaha havale etmək deməkdir. Həqqi mənasını Allah'a havale etmək onun keyfiyyətinin olmadığını deməkdir. Bu təvfiq ittihadıdır. Davam edəcək bu cümlə bizim əleyhimizə gətirib halbuki öz əleyhinə bizimsə lehimizədir. Çünki bunu dəstəkləyən başqa bir sözümüz də var. Ondan sonra başqa bir sözümüz də var. İnşallah gətidəcək amma uzatmayacaq. Hiya ala zahirha al-ma'ruf al-mashhur ma'ruf al-mashhurun zahiri üzerinedir. Birincisi bizim dediyimiz zahirinden zahiri lafsının isbatu ola bilər, bir də zahiri mənanın bizim bildiyimiz mənanın isbatu da ola bilər. Hansıdır? Biraz sonra görəcəyik. Al-ma'ruf al-mashhur bəğayr-i keyf. O, məşhur zahirinin bəğayr-i keyf-ə görə zahirindədir. Bu şəxs bəğayr-i keyf sözündən istifadə edir və ona məna verir zahirinə ya da keyfiyyətinə varılmadan. Məna verir keyfiyyətinə varılmadan. Keyfiyyətinə varılmadan nə deməkdir? Əgər keyfiyyətinə varılmadandansa, qəsd etdiyi keyfiyyəti var, ancaq necəliyi bilinməzdirsə ki, onu isbat etmək üçün bunu gətirir və sözündən də bu anlaşılır. Açıq-aşkar xətadadır. Yox, əgər biğayri keyfdən keyfiyətsizdir mənasını verirsə, o zaman isə təvfiid etiqadında olar. Yəni bizim etiqadımızda olur. Bu söz isə onun gətirdiyi şübhəyə, yəni onun gətirdiyi öz əqidəsinin əksinədir. Yəni biğayri keyfə biz keyfiyyəti var, ancaq məcಹುldur mənasını veririk. Yoxsa keyfiyyətsizdir mənasınımı veririk. Biğayr-i keyfdən zahir olaraq anlaşılan keyfiyyətsizdir mənasıdır. Quran-ı Kərimdə Allah عز و جل Zumar surasının 10-cu ayətində: "A'udubillahi minə şeytanir-racim. İnnamə yuwaffəs-sabirūna əcrühum biğayr-i hisab." Allah عز و جل səbr edənlərə əjrlərini hesabsız bir şəkildə verəcəkdir. Yəni onlara səbr edənlərə əjrləri hesabsız bir şəkildə veriləcəkdir. Burada ən şəkildə Quraniylərə də bir rəddiyə var amma o şəkildə o istidlala biz 20-lik bu şəkildə yəni sələfinin bizə gətirdiyi şübhə üzərindən gedirik. İnnamə yu'affəssabirūna əcrühum biğayri hisab. Hesabsız bir şəkildə səbr edənlərə əcrləri tamamilə veriləcəkdir. Bighayri hesabda biz hesabsız bir şəkildə deyirik, yoxsa hesabı var amma bizim bilmədiyimiz bir şəkildə deyirik. Əlbəttə ki, hesabsız bir şəkildə deyirik. Bighayri hesab, bighayri keyf. Bighayri hesaba biz hesabsız mənasını veririksə, bighayri keyfə də keyfiyyətsiz mənasını veririk. Niyə bir də biz bu mənada çox belə israrlıyıq, qərarlıyıq? Çünki burada nəql etdiyi şəxslər Əvza'i olsun və ya başqaları olsun rahmetullah aleyhim. Onlar haqqında İmam Beyhaki rahmetullah aleyh El-İ'tiqad və El-Hidayə adlı kitabında onların keyfiyyəti nəf etdikləri barəsində nəqllər edir və o nəqllər də sənədləri onların səhih və ya hasəndir. Məsəl üçün İmam Beyhaki rahmetullah aleyhin El-İ'tiqad və El-Hidayə ilə Səbilir-Raşad adlı kitabı xüsusilə Darul Fədilə nəşriyatı. Niyə dəru'l-fədilə nəşriyatı? Çünki bu sələfilərindir və bu kitabı sələflər təhqiq ediblər. Bu kitabın ilk 30-40 səhifəsi İmam Beyhəqi rəhmətullah əleyhə rədiyədir. Ondan sonra kitabın içində də İmam Beyhəqi rəhmətullah əleyhin sözünü tənqid edərək burada əşərilərin sözünə getdi, burada əşərilərə meyl etdi deyə. Sonra isə bu əşərilərin sözüdür. Əhlüsünnət isə bunun ziddinə icma etmişdir. Və əhlüsünnətin görüşü isə bunun ziddidir deyir və nəqlini gətirir. Əlbəttə ki, bunlar nəqlsiz danışmazlar. Kimdən gətirəcəklər? Qalə şeyxülislam İbn Teymiyə. İbn Teymiyə belə demişdir. İmam Beyhaki rahmetullah alayihin sözünü tənqid edir, radd edir. Doğru olmadığını deyir. Əhlüsünnət bunun ziddinə, əksinə olduğunu deyir. Həmişə gətirdiyi söz isə Qalə şeyxülislam İbn Teymiyə. Qardaş, bunu daha öncekilərdən niyə gətirmirsən? Bu kitab haqqında dedim mən bunu. Ümumi olaraq demədim. Bax bura da Əuzai Malik Sufyan əs-Sauri, Leys ibn Said. Mesəl üçün bu 10 şəxslər içində Leys ibn Said yoxdur. Leys ibn Said olsun. Onlar hamısı bu hədislər haqqında ki, istiva ki, hədislər haqqında faqalu dedilər ki, əmruha kama ja'at bila keyfiyye. Nəcə gəldisə o şəkildə keçin üzərindən. Amca bilə keyfiyye. Keyfiyyət vermədən. Sənədi Həsəndir. Yenə də başqa Sufyan ibn Uyeydan və ya başqalarından səhih sənədlə də eyni sözlər, eyni ləfizlər nəql olunub. Yəni bunlar nə deyirlər? Bila keyfiyyə deyiblər. Səhih sənədlə onlardan gəlib. Böyük alimlərdən, o alimlər ki az öncə qeyd etdim, o şəxs Onlar haqqında danışır, bi-gayri keyf kəlməsini gətirir, keyfiyyətsiz mənasını vermir, keyfiyyəti var amma məçhuldur mənasını verərək insanların başlarını aldadır, onlara yanlış çatdırır. Və bu da həqiqi mənada onlardan bi-lâ keyfiyə sözünün açıq şəkildə gəlməsinə dәlildir. Açıb bu kitaba baxa bilər İmam Beyhaki Rəhmətullah Əleyhin kitabıdır. Bu belə, bu da inşallah bizi dinləyənlərə bir töhfə olar. Bu şəxsin təlbisininə, təşkiihinə, tənvihinə bir açıqlama olar inşallahü təala. Bundan sonra bir də İmam Şafi Rahmatullah Alayh'dan bir şey nəql etmək istəyirəm. Bunu birbaşa Əşərilərin kitablarından yox, getsin, axtarsın, araşdırsın, Əhməbəllərin kitablarından da rahatca tapa bilər. Necə deyir İmam Şafi Rahmatullah Alayh: "Əmənətu billahi və mə caa min indillahi alə muradil Lah". <Sessizlik> أمنت بالله، الله إيمانتيم، وما جاء من عند الله، من الله جلنا على مراد الله، الله هانس شكل مراد دبس أو أمنت برسول الله، وما جاء عن رسول الله صلى الله عليه وسلم على مراد رسول الله، رسول ندا. iman etdim. Ondan gələnlərə də onun murad etdiyi şəkildə iman etdim. Burada da anlaşılan nədir? Təfvid etiqadıdır. Yəni onlar hansı şəkildə məndən murad edibsə, o şəkildə iman etdim. Biz də deyirik: Sifət hədisləri olsun, ayətləri olsun. Allahu Azza va Calla, Rasulullah sallallahu alayhi və sallam nəyi murad etdinsə, o şəkildə iman edirik. Bəli. Bu da təfvid etiqadıdır. Və bunun isə